С кем ты хочешь подружить? Лена! Չգիտեմ, աշխարհում քանի մարդ է տեսել, թե ինչպես է սկսվում պատերազմը. Իսկ ես տեսել եմ. İtkin oğlundan xəbər var. Allah kərimdir. Yala, yala, yala! Ərməni tullarlara! Nəsə ki, məni gözləyirsən? Kimi? Köpüşüklere kıracak. Sosun ikaz! Köp hayvalası! Sizin! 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 Sizin abide çıksız ve duhayız! Ապրիլ ամիսներ։